Yurdumuzdan memleketten, heykelimiz yaşasın. Yurdumuzdan memleketten, heykelimiz yaşasın. Yurdumuzdan memleketten. Resulzade, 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 Resulzade. Sen dikkat ol. Heykelimizde çakta. Heykelimizde çakta. Kabrime bırakta. Heykelimizde çakta. Cümlelere bir de imkan yaratarak fahiş edin. Beyler biraz ortalık durun. Biraz çeşme arkaya. Biraz çeşme arkaya. Biraz arkaya. Biraz arkaya. Biraz arkaya. Arka sıklaşmasınlar. Biraz arkaya. Biraz arkaya. Biraz arkaya. Biraz arkaya. Biraz arkaya. Arka gelmesin, arka duruşun orada. Sıklaşmayın böyle. Bir adım arkaya. Bir adım arkaya. Kardeş, bir adım arkaya. İstiklal bayramımız mübarek. Aziz hemvetenler. Erlinson. Erlinson.
Bugün biz Azerbaycanlılara məxsus olan en ömde, en vacib, en müqəddəs bir bayramımızdır. İstiqlal bayramıdır, Cumhuriyet bayramıdır. Bayramınız mübarək olsun. Bizim qurucu babalarımız 104 il bundan öncə dağınıq bir ərazidən Rusiya imperiyasının ucqarlarından bir dövlət yaradıb Azərbaycan adını qoydular. O dövlət 104 il bundan öncə müstəqil dövlət kimi yaranmasaydı, dünya tərəfindən tanınmasaydı, 91-ci ildə də biz müstəqilliyimizi bərpa eləyə bilməzdik. Bugünkü Azərbaycan da olmazdı. Ona görə bilməliyik. Bugünkü yalanları boş verin. Azərbaycan dövlətinin qurucuları, baniləri Böyük Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşlarıdır. Onun günüdür. Onsuz da 70 il Sovet hakimiyyəti bu adamın haqqını yiyib 29 ildir də ailə hakimiyyəti. Onun qurduğu dövlətin bütün səfasını çəkənlər ona nankorluq eləyirlər. Hər fürsətdə onu unutturmaq istəyirlər. Onun haqqını yeyirlər. Onu etiraf etmək istəmirlər. Bugün de ona kıskanırlar. Biz de her yerde, her fırsatta deyirik. Resulzade! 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 Bu cumhuriyetimizin təkcə ideya atası değildi, hem de hayatıyla ailesini kurban vererek, bütün ömrünü kurban vererek biz Azerbaycanlılara bir simvol yaratmış şahsiyetti. Biz Azerbaycanlılara Azerbaycan için yaşamak ve Azerbaycan için ölmeyin numunesini yaratmış şahsiyetti. Ona göre de her yerde her fırsatta Resulzade! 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 Her bir millet için tarihinin istiqlal günü ve demokratiyaya kavuştuğu Respublika günü en önemli günlerdi. Ne mutlu bize ki bizim devletimiz ele yarananda artık demokratiya kimi, cumhuriyet kimi yaranıp ona göre de bizim için İstiqlal Bayramı da Cumhuriyet Bayramı da bugündü ve bizim için bu çok önemlidir ki bizim babalarımız Rusya İmperiyası dağılan kimi bu torpaqlarda, bu vətəndə məhz demokratik cumhuriyet qurub. İkinci dəfə Rusiya imperiyası dağılanda da Azərbaycan xalqı yenə də demokratik cumhuriyet qurub. Üçüncü dəfə də Rusiya imperiyası çöküş ərəfəsindədir. Azərbaycan xalqı üçüncü dəfə də respublikasını, demokratiyasını bərqərar eləyəcək. Aziz həmvətənlər, aziz həmvətənlər, 2 il çəkən pandemiyadan sonra, su istifadələrdən sonra,
biz bu kadar kütləvi şəkildə birinci dəfə toplaşırıq. Ona görə bir neçə başqa mesajlarım da var. Bugün dünyanın yenidən sınaq meydan olduğu, Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi yenidən birileri tərəfindən şübhə alındığı bir məqamda mühüm hadisələr baş verir ətrafımızda. İlk növbədə 3 aydır ki qəhrəman Ukrayna xalqı həmin bu imperiya boyunduruğunu dağdaraq tək özünün yox, bütün keçmiş Sovet xalqlarının azadlığı və demokratiyası üçün, istiqlalı üçün rəşadətli mübarizə aparır. Biz bu fürsətdən istifadə edib öz istiqlal günümüzdə qardaş Ukrayna xalqı ilə həmrəyliyimizi ifadə edirik. Yaşasın demokratik, müstəqil Ukrayna! Azərbaycan birinci dəfədə müstəqil olanda onu ilk tanıyan qardaş Türkiyə oldu. İkinci dəfədə müstəqilliyini elan eləyən kimi onu dərhal tanıyan qardaş Türkiyə oldu. Biz 44 günlük savaş zamanı da yanımızda qardaş Türkiyəni gördük və bugün çox anlamlı bir hadisə baş verir. Bizlər üçün önəmli olan bugün də Azərbaycanın istiqlal günündə Türkiyə rəhbərliyi biz Azərbaycan xalqına bir mesaj verir. Türkiyə Cumhurbaşqanı ilə birlikdə müdafiə nazirləri, müdafiə naziri, paşalar, komutanlar, aviasiyası, F-16'ları ilə bugün bu istiqlal günündə yanımızdadır. Dostlarımıza deyir ki, Azərbaycanın yanındayıq. Düşmənlərimizə də deyir ki, Azərbaycanın yanındayıq. Eşk olsun qardaş Türkiyəyə. Əziz həmvətənlər, Cümhuriyyət bizim üçün nəyə görə bu qədər əzizdir? Çünki Azərbaycan xalqı ədalət istəyir. Ədaləti cümhuriyyətdə tapır. Azərbaycan xalqı bərabər imkanlar istəyir. Onu cümhuriyyətdə tapır. Azərbaycan xalqı istəyir ki, onun sərvətlərini talan etməsinlər. O sərvətlər bu millətin halal haqqıdır. O sərvətlər bu millətin arasında ədalətlə bölünsün. Onun üçün cümhuriyyət deyir. Onun üçün demokratiyidir. Azərbaycan xalqı dürüstlükdən yanadır. Azərbaycan xalqı öz hökumətini özü seçib, özü dəyişmək istəyir. Ona görə cümhuriyyət deyir. Və nə mutlu bizə ki, bizim qurucu babalarımız 104 il bundan öncə elə bir təməl prinsiplər bizim üçün yaradıblar ki, bundan sonra da 100 illər ərzində biz həmin Rəsulzadə yolu ilə, istiqlal yolu ilə yürüyəcəyik və o yol deyir ki, Azərbaycan əbədiyyən müstəqil olacaq. Azərbaycan dünyanın demokratik xalqlarının Avropa ailəsinin tam hüquqlu üzvü olacaq. Azərbaycan ailə hakimiyyətinin əsarətindən qurtulacaq. Azərbaycan hür olacaq. Azərbaycan azad olacaq. Əziz həmvətənlər, bugün sevincimiz sevincə qorşulub. Bugün Saleh Rüstəmli azadlıqdadır. Ondan əlavə daha 27 nəfər siyasi məhbus azadlıqdadır. 2 gün bundan qabaq əzizimiz Aqil Məhərrəmli azadlığa çıxıb. Paşa Umudov azadlığa çıxıb. Onları salamlayırıq buradan.
hələ də var. Hələ də məhbus həyatı yaşayan, hələ də Azərbaycanın haqqını qoruduğu üçün, hələ də siyasi məhbus həyatı yaşayan yüzün üzərində soydaşımıza buradan səslənirik. Onları da unutmadıq, unutmayacağıq. Hər fürsətdə siyasi məhbuslar üçün azadlıq hayqıracağıq. Aziz həmvətənlər, böyük Rəsulzadənin başlattığı 104 il davam edən bu mübarizə Azərbaycan uğrundadır. Azərbaycanın azad olması, demokratik olması, rifah dövləti uğrundadır bu mübarizə. Biz bu mübarizədə qalib gələcəyik. Çünki biz vətənimizi təmənnasız sevirik. Biz vətənimizi təmənnasız sevməyi Rəsulzadədən, Elçibəydən öyrənmişik. Ona görə də bu dava qalib gələcək. Ey Azərbaycan sevdalıları, ey Rəsulzadə sevdalıları, indi mən sizin hamınızı çağırıram ki, səsimizi o böyük öndərin səsinə qataq və birlikdə deyək, sən bizimsən, bizimsən, Rəsulzadə qədərlər. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ olun, var olun. Gəlsin, gəlsin, babaqa gəlsin, bəyin şəkli olacaq. Gəlsin, gəlsin, babaqa. Meydanı verin gəlsinlərə. Əziz kanal izləyicilərimiz, gördüyünüz kimi AXÇP-nin sədri Əli Kərimli çıxış etdi və ziyarətə. Məhəmməd Əmir Rəsulzadənin ziyarətinə gəldilər, ziyarət etdilər. Kanalımızı izləməyi unutmayın, bəyənin, paylaşın ki, hər kəs görsün. Bir çəkdi, işıqlandırdıq, sizə bəyənmək düşər.